İraqın şimalında Pençəkilit əməliyyatı bölgəsində 9 türk əsgəri şəhid olub, 8 hərbçi yaralanıb. Milli Müdafiə Nazirliyi əməliyyatların başladığını, cavab tədbirləri nəticəsində 20 terrorçunun zərərsizləşdirildiyini bildirib. Onların arasında PKK-ya Avropadan terrorçu cəlb edən Faiq Aydın da var. Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər Şırnaqda qisas əməliyyatını izləyib, hərbi hissədə şəhidlərlə vida mərasimində iştirak edib. Bugün son vəziyyətlə əlaqədar Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın sədrliyi ilə Təhlükəsizlik Şurasının iclası keçiriləcək. Türkiyənin antiterror əməliyyatları ilə əlaqədar Azərbaycan Müdafiə Naziri Zakir Həsənov Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülərə başsağlığı ünvanlayıb.